Heydər Əliyev Fondu tərəfindən Azərbaycandan Türkiyənin zəlzələ bölgəsinə humanitar yardım göndərilir. Humanitar yardım müxtəlif dərman preparatları, oksigen maskaları, filtrli sistemlər, sarğı materialları, onurğa taxtaları, ilkin yardım boyunluqları, xərəklər də daxil olmaqla tibbi ləvazimatlar və avadanlıqlar, eləcə də isti geyimlərdən ibarətdir. Toplanan yardımlar xüsusi təyyarə ilə Türkiyəyə yola düşəcək. Heydər Əliyev Fondu Türkiyə xalqının üzləşdiyi faciə zamanı həlak olanların doğmalarına və yaxınlarına bir daha dərin hüznlə başsağlığı verir, yaralılara şəfa diləyir. Bu ilkin mərhələdir. Növbəti mərhələdə isə Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyinin 8-14 fevralda humanitar yardım kampaniyası olacaqdır. Bu kampaniya hörmətli Mehriban xanım Əliyevanın göstərişinə əsasən başlanmışdır. Həmçinin Türkiyənin ölkəmizdəki səfirliyinin vətəndaşlarımıza etdiyi çağırışa dəstək olaraq başlanmış bir kampaniyadır. Kampaniya çərçivəsində zəlzələdən zərər çəkmiş vilayətlərə ehtiyac duyulan ilkin ləvazimatlar vətəndaşlarımız tərəfindən təqdim olunacaq. Regional İnkişaf İctimai Birliyinin könülləri bu ləvazimatları toplayacaq və ən qısa zamanda komplektləşdirərək Türkiyəyə çatdıracaqdır.